Birinci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödəmənin verilməsinə başlanılıb. Nazirlər Kabinetindən verilən məlumata görə bir dəfəlik ödəmə 1997-ci il avqustun 2-sinə dək olan xidmət dövründə Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar hərbi xidmət vəzifələrini yerinə yetirərkən və ya həqiqi hərbi xidmət dövründə xəsarət alması və ya xəstələnməsi nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara, daxili işlər orqanlarının əməkdaşlarına və ya onların vərəsələrinə verilir. Ödəmənin məbləği birinci dərəcə əlilliyə görə 8800 manat, ikinci dərəcə əlilliyə görə 6600 manat, üçüncü dərəcə əlilliyə görə 4400 manat təşkil edir. Əmək və Əhalinin Müdafiəsi Naziri Sahil Babayev birinci Qarabağ müharibəsi əlillərinə bir dəfəli ödəmənin verilməsi ilə bağlı detalları açıqlayıb. Ötən 7 ay ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Müdafiə Nazirliyinin birgə işçi qrupu tərəfindən 91-97-ci il arasında olan bütün şəhadətnamələr, hərbi xəsarət haqqında şəhadətnamələr təkrar inventarlaşdırıldı, elektron sistemə toplandı bu məlumatlar və onun nəticəsində artıq bir müvafiq baza formalaşdırıldı. Və Cənab Prezidentin fərmanına uyğun olaraq bugün Cənab Başnazir də bu ödənişin həyata keçirilməsi qaydalarını təsdiq etdi. Bu qaydalara əsasən bugün gün ərzində elektron sistemlər üzərindən 11 minədək vətəndaşımıza bu ödənişlər həyata keçiriləcəkdir. Və mən düşünürəm ki, artıq sabaha onların ödəniş kartlarında bu məlumatları əldə edə biləcəklər. 11 minədək vətəndaşımız bu ödənişlərdən yararlanacaqdır. Birinci qrup, birinci dərəcə əlilliyi olan şəxslərimiz 8800 manat bir dəfəlik ödəniş alacaqdır. İkinci dərəcə əlilliyi olan vətəndaşlarımız 6600 manat alacaqdır. Üçüncü dərəcə əlilliyi olanlar isə 4400 nəfər olacaqdır. Bu ödənişləri biz proaktiv qayda həyata keçirdirik, elektron, vətəndaş məmur təması olmadan bu 11000 şəxsimizi əhatə edirik.